Salam, hörmətli həkim tap izləyiciləri. Mən İbrahim Rızayev, həkim dermatovenerolog. Bugün sizlərə əl ekzeması mövzusunda məlumatlandırmaq məqsədilə hər birimizin bilməyə gərəkən vacib elementləri danışmaq istərdim. Əl ekzeması, başqa adla əl dermatiti kimi də tanıdığımız bu xəstəlik, əl dərisində qızarıqlıq, qaşınma və suluqlarla dolu olan bir elementlərlə özünü biruzə verən xəstəliyimizdir. Əsasən, əlimizin ovuc səthində, barmaqlarımızın dərisində, əlin arxa səthini əhatə edə bilən bir patologiyadır. Xarakterinə görə bu xəstəlik təkrarlanmaq riski həmişə vardır. Son dönəmdə, son illərdə bu xəstəliyin rast gəlmə tezliyi artdığına görə bu patologiya haqqında bilmək gərəkən daha vacib elementləri sizin nəzərinizə çatdırmaq istərdim. Əl ekzemasının səbəbləri çox sayılıdır. Bunların içərisində ən vacib olan məqamlardan biri bu xəstəliyə qarşı hər hansısa bir genetik meyilliyin olması, anamnezində, ailə yaxınlarında allergik mənşəli xəstəliklərə qarşı bir həssasiyyətin olmasını nəzərə almaq lazımdır. Əl ekzemalarının yaranmasında su ilə daimə uzun müddətli və sıx təmaslı olmaq, sabunlardan ifrat dərəcədə istifadə etmək, müxtəlif yuyucu vasitələrin dəriyə uzun müddətli təması, bəzi peşə sahiblərində peşəsi ilə əlaqədar olaraq bəzi boyaq maddələrin kimyəvi tərkibli çox qıcıqlandırıcı və zədələyici maddələrin dəriyə təkrar-təkrar təması sonucunda yarana bilən xəstəlikdir. Bu xəstəliyin yaranmasında öncədən qeyd etdiyimiz kimi bəzi şərait yaradıcı amillər də nəzərə alınmalıdır. Bu maddələrlə təkrar-təkrar təmas dərimizə hər dəfəsində daha aşırı dərəcədə zədələyərək sonda xəstəliyin əsas əlamətlərinin yaranmasına gətirib çıxarır. Xəstəliyin əlamətləri nələrdir? İlk növbədə qızarıqlıq, qabıqlanma, suluqlar. Bunların sonucunda əgər daha ilərləyən dövrlərdə isə xəstəliyin dərisində həddən artıq kəpəklənmə və quruma ilə müşahidə olunan çatlamalar nəticəyə gətirib çıxardır və bu dönəmdə artıq dərinin daha çox əl dərisinin daha çox hərəkətli olan yerlərində, xüsusən xırda oynaqlar üzərində dərinin çatlamasına bağlı ola bilərək ağrı ilə müşahidə oluna bilir. Bu cür insanlara verə biləcəyimiz əsas məsləhətlərdən birisi su ilə və ehtiyac olmadığıca, zərurət halı olmadığıca müxtəlif deterjenlərdən, o cümlədən təmizləyici vasitələrdən istifadə etməni məhdudlaşdırmaq, həmin maddələrlə bilavasitə kontaktı önləmək üçün əlcəklərdən istifadə olunmasıdır. Amma bu əlcəklərin hər zaman birbaşa ələ giyilməsi də çıxış yolu deyildir. Buna görə də əlcəklər içərisində pambıq əlcəklərinin də giyilməsinə nəzər almaq lazımdır. Dediyimiz əlamətlər, əgər hər hansı bir insanda müşahidə olunarsa, ilk növbədən özünüz qərar vermədən bir dermatoloğunuza müraciət etməyi, səbəb olaraq faktorlar araşdırılmalı və məqsəd uyğun müalicə aparılmasını məsləhət görərdik.